Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Postkonflikt dövründə bəlli bir mərhələdə Ermənistanın davranışlarında hansısa müsbət elementlər var idi. İndi isə Ermənistan yenidən özünün anneksiya siyasətinə qayıdıb. Bundan öncə də olduğu kimi, onların siyasi məqsədləri ona yönəlib ki, Azərbaycan ərazisinə iddialarını təmin etsinlər. Sadəcə olaraq, erməni tərəfi bunu yeni şəraitdə etməyə çalışır. Sülhməramların müvəqqəti nəzarətində olan bölgədə Ermənistanın birbaşa iştirakı ilə anneksiya xətti təmin olunur. Orada Ermənistandan maaş alan separatçılar, həbçilər var. Eyni zamanda burada böyük sayda hərbi texnika və hərbi fəallıq mövcuddur. Fakt odur ki, Ermənistan bu prosesləri idarə edir. Bunu Telegraf.com açıqlamasında Azərbaycanın sabiq Xarici İşlər Naziri politolog Tofiq Sülfüqarov deyib. O bildirib ki, bugün Azərbaycanla sərhəddə saxlanılan yardım tırları da İravanın mərkəzindən göndəriblər. Stat. Ermənistandan kənarda verilən bəyanatlar da bunu təsdiq edir. Ona görə də Ermənistan yenidən anneksiya siyasətinə qayıdıbsa, buna Azərbaycanın ayrı cavabı ola bilməz. Çünki ölkə konstitusiyasına görə Azərbaycan və onun siyasi rəhbərliyi 30 il ərzində Ermənistanın işğal siyasətinə qarşı mübarizə aparıb. Bu şəraitdə kimlərsə ümid edir ki, Azərbaycan öz mövqeyindən dönəcək. Təbii ki, bu mümkün deyil. Ona görə də Ermənistan açıq şəkildə özünün köhnə siyasətinə qayıdışını göstərir. Paşinyanın bu ilin ayında verdiyi bəyanatlar heç də Azərbaycanın ərazi bütövlüyünü tanımağı özündə ifadə etmir. O, sadəcə olaraq öz siyasətini gizlətmək, pərdələmək üçün belə bəyanatlar verib. Əslində, Paşinyan güya Qarabağda olanların dövlət olaraq onlara heç bir adiyyatının olmadığını göstərmək istəyir. Amma unutmaq olmaz ki, onun vermiş olduğu bəyanatlar fonunda Ermənistan büdcəsindən maaş alan həbçilər Qarabağda yerləşib. Hazırda Qarabağda qanunsuz olaraq yerləşmiş həbçi Ermənistanın dövlət büdcəsindən məvacib alır. Hətta orada olan, özləri üçün qondarma vəzifələr təyin edən mülki şəxslər də Ermənistandan maliyyələşir. Ona görə də Paşinyanın bu ilin mayında vermiş olduğu bəyanat reallıqdan tamamilə uzaq idi. Bu baxımdan proseslər bəlli istiqamətdə davam edir. Sözsüz ki, Azərbaycanın hərbi üstünlüyünü anlayırlar, amma hansısa balanslaşmış vəziyyətə çıxacaqlarını düşünürlər. Belə olan halda özlərinin arxa cəbhədə saxladıqları, yəni Qarabağda olan qanunsuz silahlılardan istifadə edəcəklərini planlaşdırırlar. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.